Yevlax Regional Qeydiyyat İmtahan və Tənqib Baxış Şöbəsində gedən alverdən və qurulan bazardan görəsən aidiyyatı qurumların xəbəri var mı? İçəri daxil olan vətəndaşların əllərindən alınan mobil telefonlar içəridə qurulan alverin və gedən bazarın ictimaiyyətə çəkib göstərilməməsindən dolayı gəlməkdədir. Belə ki, içəri daxil olan vətəndaşların bir-bir cibləri yoxlanılaraq əllərindən mobil telefonları alınmaqdadır. Satdıqdım bunlar. Hə? Satdıqdım bunlar. Ben de yanıyorum sattık diye. Zamanım telefonlarını alıp yığırlar eser. Aldığınız rüşvetlere göre bilinmez. Ana var mı baktı otur telefonu? Bir dakika. Yok yok görmürüm.